Ağlanan Şükədərə kənd sakini 68 yaşlı Ələmdar Əliyevin qeyri-adi hobisi var. O uzun illərdən bəri qarlı havada saatlarla dənizdə çimməkdən doymur, adi günlərdə isə kəndlərindəki avtoyuma məntəqəsində buz kimi su şılanğının güclü təzyiqi altında yuyunur. Ələmdar Əliyevin sözlərinə görə soyuq suda çimmək hobbisi onda hələ uşaq yaşlarından yaranıb. Körpə ikən xəstə olduğu zaman anası onu 3 gün qarın altında saxlayıb. Elə həmin müddətdən bugünə kimi Ələmdar kişi mehrini, məhəbbətini soyuq havaya, buz kimi suya salıb. Altın ağlayan yemek için diyor. Bu tarihi çok diyor. Bak burada her adam içine bilmez. Neyse bu ağlayan yemeğini ben ödeyeceğim. Neçe saat içimler? Ben 3-4 saat. 4 saat ben çinleyen insan değilim. Ələmdar Əliyevin sözlerine göre kışta şaxtalı havada onun bedenine soyuq su deyəndə özünü cavan oğlan kimi hissedir. Avtoyuva məntəqəsində isə yüksək təzyiqli suyun altında çimməyin isə hər kəsin işi olmadığını deyir. Mən lübü yerəmə dözəcəm, başı çıxam. Mən lübü adam gəsəm, 120 metre, 200 metre də suyun oğluna dəniyordu, mən çıxam. Mən bütün maizli açıq kalıram. Ələmdar Əliyevin həmkəndləri də onun qeyri-adi hobbisindən ağız dolusu danışırlar. Jalə Bayramlı, Sərraf Mirsəfəroğlu, Səs TV, Masallı.